Yüənəmələri şeytandan müraciət etmişəm. Bismillahirrahmanirrahim. Allahın salamı, sülhü, əmin-amalı, rəhməti, bərəkəti olsun İbrahim oğulları üzərində. O kəslər ki, bizi dinləyirlər, hələ İbrahim oğulları deyirlər. Hələ onlar üçün aydın olmuyor ki, İbrahim oğlu olmaq lazımdır. Bir də o kəslərin üzərində salam diləyirəm ki, onlar qafildirlər, hələ onlara xəbərdar deyirlər. Allahın bu böyük minnətidir, şükürlər olsun Allaha ki, Allah bizə bu qisməti eləyib ki, biz Allahın risalətini təbliğ edirik. Böyük bir minnətdir Allahdan ki, ərzdə bizləri seçib qaldırıb, seçib bir məqam üçün, bu dərəcə üçün. Bu böyük bir dərəcədir ki, Allah tərəfindən bizə verilib. Bizim də bu üzərimizdə olan odur ki, Allahın bu qoyduğu üzərimizə fəziləti, bu dərəcəni, bu neməti layiqcə daşımalıdır. Çünki bizdən əvvəlkilərin üzərinə nazil etmişdir. Onlar bu yükü daşımadılar. Mümkündür ki, Allah onlara aparıb bizi gətirib. Və bizim aparıb bizdən xeyirlisini gətirmək Allah üçün elə də bir böyük deyil. Allah üçün bu asandır. Bunu Allah bizə Quranda dəfələrlə xəbərdar edib. Şükürlər olsun ki, Allahın köməyi ilə gedirik, Allahın yardımı ilə. Allah'a həmd olsun. Və Allah bizim öz içərimizdən, öz rəsulların əbirlərini qaldırıb, öz bu rəsulların vasitəsilə Allah bəşər səviyyəsində bizlərə Allah xəbərdar edib bu ayələrlə, aydınlaşdırıb bizi ayələri ilə, öz rəsulların dili ilə bizim üçün aydınlaşdırıb. Və söhbət yox ki, Allah bizə daha bir ayəsini açdı ki, bizim hər bir kəsin içərisində Allahın rəsulu var. Və bu rəsul bizi Allaha tərəf çağırır. O rəsul bizim içimizdə diridir. O Allahdan olan bir elçidir ki, o daim bizi Allaha tərəf qayıtmağa, Allaha sadiq olmağa, Allaha xatir salihlərdə olmağa, Allahdan qorxmağa, Allahdan çəkinməyə dəvət edir. Bəzən bu insanlar onu səhv salırlar. Bu da Allahın bizə öyrətimidir ki, bu bizi aydınlaşdırdı. Allah öz nazil etdiyi Quran vasitəsilə, öz rəsulları vasitəsilə ki, Allah bizim içimizdə rəsul var. Yəni həmin o rəsul Allaha tərəf daim bizi dəvət edir. Və məndən əvvəl çıxış edən qardaşlarım da şükür olsun Allaha tərəf dəvət edirlər. Və mən də Allahın izni ilə, yardımı ilə, Allahın verdiyi ilə qardaşlarla bir yerdə sizinlə bölüşürük öz Allahın verdiyi nemətdən. Bu Allahın mənəvi nemətidir. Burada Allah böyük bir nemət qoyur və Allah öyrədir ki, burada insanlar var ki, gəlirlər, qoşurlar bizə, amma insanlar mənəviyyatdan çox, insanlar var ki, maddiyyatı güdürlər. Burada maddiyyat Allahdan özü bildiyi qədərdir, özü istədiyinə verir. Burada mənəviyyatdır. Biz ahirəti istəyənlər isə, Allahın razılığını istəyənlər isə, biz Allahın bizim üçün öyrətdiyi Quran vasitəsilə ahirəti istəməliyik. Və ahirət, Allah bizə öyrədir ki, ahirət üçün çalışın. Yəni bu dünya üçün yox. Allah üçün xərcləyin. Yəni istəyir mənəvi, istəyir maddi, istəyir fiziki. Onun dəxli yoxdur. Hər bir şey Allaha xatir olmalıdır. Bütün nemətlər Allahdandır. Və bütün bu dünyanı Allah bizə verib ki, ahirətimizi qazanaq. Bu dünyanı bizə Allah vermiyor ki, biz ahirətimizi əldən verək. Çünki Allah Quranda öyrədir ki, o kəslər ki, məndən bu dünyanı istəyirlər, onların yeri oddur. Yəni cəhənnəmdir. Allah başqa da deyir ki, o kəslər ki, məndən həm bu dünyanı istəyir və həm də ahirəti istəyir. Onların əməllərinə görə verərik. Yəni, tərəzi qoyulacaq və hansı tərəzinin gözü ağır gələcəksə, onun əvəzini alacaq. Yəni, ahirət üçün daha çox çalışmışsansa, tərəzinin gözü ağır gələcək və sənə Allah ahirətdə pay verəcək. Yox, əgər bu dünya üçün çalışmışsansa, baxmayaq ki, mən özümdən götürürəm ki, baxmayaq ki, ibadət, oruç, yeməs oluram, yəni oruç tuturam, zəkat verirəm, müəyyən əməllər edirik. Amma bu kifayət deyil, yəni Allah baxımdan, yəni mənə Qurandan sonra bu kifayət deyil. Və mənə arxadan deyirəm ki, birdən mənim əməl dəftərim arxadan sol əlimə verirsə, mən nə edəcəm? Axı geriyə qayıtmağa imkan yoxdur.
Bunu Allah mənə dəfələrlə Quran vasitəsilə öyrədib ki, geriyə yolu yoxdur. Ona görə bu dünyada çalışmaq lazımdır ki, hər bir əmələ əl atanda Allaha xatir olmalıdır ki, Allah ona razı qalsın. Allahdan qeyrisinə xatir yox. Çünki Allah bilir gizlini də, aşkarı da. Batildə nə var hamısını bilir. İstəyir zahiri olsun, istəyir batili olsun, Allah hamısından xəbərdardır. Və onu dəfələrlə Allah Quranda öyrədir ki, Allahdan heç bir şey gizli deyil. Siz Allah'a, yəni insanlar Allah'ı azdıra bilməzlər. Allah, əslində insanlar elə başa düşürlər ki, Allah'ı azdıra bilərlər. Amma əslində insanların özləri Allah'tan uzaqlaşırlar, Allah'ın yolundan uzağa düşürlər. Başqa bir yola istiqamət götürürlər. Və Allah'ın izinlə biz də bu Qurandan bizə açılanları bizi dinləyənlərlə bölüşürük. Söhbət bu Quran tilavatı zamanında Allah'tan gələn vəhlər ki var. Şimdi Allah istədiyinə istədiyi qədər vəhy edir. Bu demək deyil ki, biz mən şəxsən özümdür, Allah'ın dostuyam, artıq Allah məni əfv edib və mən kiməsə ağıl verirəm. Yox, bu elə çağırış elə birbaşa mənim özümə deyir. Çünki Quranın elə ayələri var ki, Allah mənim öz dilimlə Quran oxuduğum zaman mənim özümə təbliğ edir, mənim özümü Allah özünə dəvət edir. Yəni mənim öz dilimdən dilimdən istifadə edərək mənim özümə xəbərdar edir. Bu Quranın məsələn 27-ci surəsinin axırıncı ayələrində də var ki, Allah öyrədir ki, bu şəhərin Rəbbinə ibadət edin və Allaha təslim olanlardan olun. Və Allah mənə öyrədir ki, yəni sən təslim ol Allah üçün. Yəni bu günləri insanlara müsəlman sözü işlədilər. Əslində belə baxanda müsəlman sözü yoxdur ərəb dilində Quranda. Müslim var, müslümun var və bu təslim olmaq mənasında açılır, aydınlaşır. Yəni Allaha təslim olmaq. Bəzən İbrahimin dini deyəndə bizə elə bilirlər ki, biz İbrahimin dini, biz Yahudilərlə nəsə əlaqəmiz var. Bu belə deyil əslində. Çünki Allah Quranda bunu dəfələrlə xəbərdar edib ki, Tövrat və İncil də İbrahim əleyhissalamdan sonra nazil olub. Bu Bəqərə surəsində var ki, o nə Yahudi olub, nə xaçpərəst olub. O Allaha təslim olan kəs olub. Yəni dini insanlar artıq Allah Rəsulundan sonra parçalayırlar, ad qoyurlar. Necə ki, Məhəmməd əleyhissalamdan sonra insanlar dini parçaladılar, əhl-i şiə və əhl-i sünni. Onlar da öz aralarında parçalanma getdi. Bütün bu işin dalında əslində şeytan durur. Və bizim də təbliğatımızda insanlara işraf doğulmamadan ötürü, insanlara qəzəb yaratmamadan ötürü aydınlaşdırır ki, biz bəşər övladı ilə düşmən deyilik. Biz başqa bizdən əvvəl kitab verilmişlərlə düşmənçiliyimiz yoxdur. Biz sadəcə 36-cı surənin, Yasin surəsinin 63-cü ayəsində əsaslanaraq Allah bizə öyrədir ki, şeytan bizim düşmənimizdir. Və bu şeytanı biz özümüzə düşmən götürmüşük. Bizim müxalifətimiz şeytanlandır, şeytanın qovmu ilandır. Bizim müxalifətimiz necə ki, bizdən əvvəlki rəsullar ki, adı Quranda çəkilir, öz qovlarına təbliğ edirlər, öz qovlarını Allaha tərəf çağırırlar. Onların da bu sözü bu olub ki, müxalifətliyimiz sizinlə deyil. Yəni, heç kimdən də özümü artıq tutmuram, heç kimdən də əski də deyiləm. Çünki Allah mənə seçib qaldırıb bu risalətini təbliğ etməkdən ötürü. Bu fəzilətdir Allahdan, amma bu ağalıq deyil. Bu ağac nə qədər bar gətirər, bu da başına aşağı əyər ki. Və Allah da öyrədir ki, nə qədər çox bilirsən, başa qalxma və şükür edənlərdə olur. Şükür odur ki, Allah sənəni açıb, ona işit itaat elə, çəkin Allahdan, qorx Allahdan və özü birinci özü rəsulluq elə və ətrafı 103-cü surəyə görə əmr məruf elə, haqq ilə səbr elə. Və Ali İmran surəsinin 104-cü ayəsində də Allah öyrədir ki, gələk bir olsun ümmət ki, çağırsın insanları islahata, mərifətə, yəni Allaha tərəf çağırış edən olsun bir dəstə və bu dəstədən bugün bizi qaldırıb Allah, həmin bu dəstə bizik. Ali İmran surəsinin 110-cu ayəsində artıq bu ümmət var, cəmaat var və bu cəmaat bu günləri bu internet vasitəsilə Allaha tərəf çağırış edirik, dəvət edirik, tövsiyə edirik. Bizim işimiz bundan ibarətdir. Çünki bizdən əvvəlki rəsullar
heç bir kəsi öldürmədilər, heç bir kəsə qarşı üsyana qalxmadılar. Çünki Quranda Lut əleyhissalamın misalı çəkir Allah, Nuh əleyhissalamın misalı çəkir Allah, Salih, Şüeyb, Allahın salamı son sözlərinə misal çəkir. Onlar öz qovumlarını qətl etmədilər. Sadəcə onlar dəvət etdilər Allaha tərəf. Və Allah öyrədir ki, sizin işiniz təbliğ etməkdir, bizim işimiz isə hesab çəkməkdir. Yəni Allah izin vermir rəsullarına ki, onlar hesab çəksinlər. Yəni mənim üzərimdə hesab çəkmək yoxdur. Ancaq Allahın üzərindədir. Öz Allah elmi ilə bunu idarə edir, tənzimləyir. Və mənə də deyir ki, sən söylə. Çünki Quranın ayələri var ki, 28-ci surənin 47-ci ayəsi var, 20-ci surənin 134-cü ayələri var ki, Allah onlardan birini sizin üçün inşallah tilavət edərəm onların. Əgər öncədən əllərini hazırladıqlarına görə onlara bir müsibət yetişsəydi, onda deyərlər, Rəbbimiz, məgər göndərməli deyildimi bizə rəsul və tabi olardıq ayətlərinə sənin, olardıq inananlardan. Bu, Qissə surəsinin 28-ci surənin 47-ci ayəsindən sizin üçün tilavət elədim və başqa ayələrdə var. 20-ci surənin 134-cü ayəsi də var, 5-ci surədə də var, 19-cu ayə və Allah idahətdə həmin Qissə surəsinin 59-cu ayəsində olmadı sən Rəbbin kəndləri həlak edən, ta qaldırmıyor o ümmətlərdə onların üzərinə bizim ayətlərimizi tilavət edən rəsul həlak edən olmadı kəndlərinə qədər ki, ayəsi oranın zalim deyil. Bəli, bu günləri dünyada zülm olunmur, fitnə fəsad olmur. Bu günlər hər bir əməl, yəni küfr əməli olur və Allahın nə ki qadağan etdiyi Qurandan insanlar üçün, onları insanlar artıq üzərinə hal edirlər, insanları öldürürlər, insanları hissə-hissə daxili orqanlarına satırlar, nə bilim, başqa Allahın qadağalarını edirlər və bütün bunlar olmalıdır, amma Allahın rəsulu olmamalıdır. Axı bu ümmət, bu cəmaat, sabah Allahın üzərində Allah ki, cəhənnəmi görəcəklər yəqinlik gözlərlə. Allaha bu sualı verəcəklər. Verəcəklər ki, Allahım, sən bizi nə üçün rəsul göndərmədin? Niyə bizi hidayət edən göndərmədin ki? Biz sən bu ayələrinə agah olardıq, sən bunları qadağan eləmişsən. Çünki insan xilqət dəyişkən deyil, xilqəti Allah deyil. Və insan həqiqətən də, öz İslamı sözümə görə, hayasız bir məxluqdur. Yəni, çətin vəziyyətdə üzə durur. Yəni Allah da bununla başlayaraq öyrədir bizə ki, biz Allahın dinin yardımçılarıyıq ki, biz insanları xəbərdar edib, onlara şahid olur əməllərinə, onların dedikləri sözlərə. Və söhbət olsa, biz onları cəhənnəmə göndərən deyilik. Biz heç kimi istəmirik cəhənnəmə düşməyini və Allah da bizi qaldırıb ki, insanlar cənnətə getsinlər, xeyirli aqibətləri olsun. Bu seçim hər bir kəsin öz ixtiyarındadır. İnanan kəs inanır, qəbul edir, qorxan kəs qorxur, Allahdan çəkinir. İnanmayan kəsi, söhbət yox ki, biz heç inanmayan kəsi necə hidayət etmiyorlar? Allah da Quranda zalim bir kəsi, Allah necə hidayət etsin? Allah aciz deyil. Allah bir ayə nazil edər və insanlar səcdə edərlər. Bu Quranda ayə var bu cümlə. Ki, Allah heç bir şey çətin deyil. Lakin Allah məcbur etmir heç kimi. Heç kimi çünki Allah ehtiyacı yoxdur kiminsə ona səcdə etməyinə. Allah üçün onsuz da yerdə gölünə ki var, səcdədir. Allah saya salır. Gecə və gündüz yorulmadan. Allah bunu 41-ci surə 18-ci ayəsində deyir, başqa ayələrdə də deyir. Allahın bizə ehtiyacı yoxdur. 112-ci surədə də Allah deyir ki, Allah ehtiyacsızdır. Biz nə ediriksə öz axirətimiz üçün edirik. Çoxsa elə insanlar elə başa düşürlər ki, Allahu Əkbər deyir, Allahu Əkbər deyir, Allahu Əkbər deyir. O ilə nəsə Allahda artır, deməsə nəsə Allahda azalacaq. Xeyr, Allah onu bizə öyrədir ki, Allah böyükdür. Bəli, Allah özü bilir ki, Allah böyükdür. Və Allah mənə öyrədir ki, Ayza, mənəm böyük, məni unutma. 58-ci surənin 7-ci ayəsində bilginəm, mən hər zaman sənin yanındayam. Və sən nə edirsən, nə fikirləşsən, nə düşünürsən, nə əmələ əl atırsan, mən ondan xəbərdaram. Məndən heç bir şey gizli deyil. Və bu surəni Allah daimi bizə öyrədir. Quran vasitəsilə öz
bəşər səviyyəsini qaldırdığı Allah Rəsulü vasitəsilə öz içimizdəki olan Rəsul vasitəsilə bizi xəbərdar edir ki, unutmayın, mən daim sizi görürəm. Mənim halal nimətlərini və qorxun məndən, çəkinin məndən. Mən bilirəm siz nə əməl edirsiniz. Bunu dəfələrlə Allah Quran vasitəsilə bizim özümüzə xəbərdar edir ki, biz çəkinənlərdə olaq. Çünki insan həqiqətən unutqandır. Və daim bu Quranda ayələr var ki, eyni cür, müxtəlif cür formada təkrarlanır ayələr. Təkrarlanır. Çünki insan unudur və Allah da daim yada salır ki, unutmayaq Allahın ayələrini, Allahın çağırışlarını. Həmd olsun Allah aləmlərə binə. Şükür olsun ki, bu günləri, bu çıxışı da Allah mənə qismət elədi ki, bu günləri Allahın izni və yardımına bu dəvət, bu savab, bu minnət, Allahdan olan minnət mənim üzərimə oldu. Bu böyük bir neymətdir, bu böyük bir minnətdir Allahdan. Şükür olsun, bu gözəl bir minnətdir əslində. Çünki Allah özü də gözəldir. Onun insanlara etdiyi sədəqələr ehsanlar da gözəldir. Çünki Allah bəxşiş verəndir. Onun bəxşişləri tükənməz. Şükür olsun. Allahın izni ilə, yardımı ilə keçən dəfə mən Bəqərə surəsində qalmışdım. Sizin tilavat etdim. İnşallah izni ilə Allahın yenə də ardını sizin üçün tilavat edəcəm. Qurandan tərtib olunmuş Allahın bizə ilhamla açıb öyrətdiyi dualar var. İnşallah Allahın izni o duaları sizin üçün qiraət edeyim. Və Bəqərə surəsindən sizin üçün tilavat edəcəm. Bismillahirrahmanirrahim. Fena axbarım Allah ilə şeytandan müraciət etmişdən. Rəbbimiz sənin izinlə və yardımla başlayın bu ara Quranın çevirməsinin qiraətinə. Bərəkətli et və qəbul et bizə niyyətimizi və ilmimizi artır. Vasitə axtarır üzərinə səni özümüzə arxa vəkil bilib sənə təvəkkül etməyə. Dillərimizi sənin zikrinin, sənin şükrünü rəvan et. At qəlbimizə o şeyləri ki, axirətin günündə bizdən nicat verər cəhənnəm əzabından. Bağışla bizləri, rəhm et. Sən rəhm edənlərin ən yaxşısan, qəlblərimizdən kini, küdrəti, paxılığı, təkəbbürlüyü və sana xoşuna gəlməyən şeyləri silib atmaqda bizlərə kömək et. Nəfsimizi, əqlimizə tabi etməkdə bizlərə yardım et. Ən gözəl neymətlərində olan neymətli şəhadəti bizlərə qismət et. Bir daha Rəbbimiz sən, Bismillah, Bismillahın, Rəhmanın, Rəhimin. Bu anda dedik biz, daxil olun bu kəndə, bilin oradan heysini istəyən qida və daxil olun qapıya səcdə ilə və deyin, hiddətlənmə. Bağışlayaq sizin üçün xətalarınızı və artarıq yaxşılara. Dəyişdirilər o kəslər ki, zalimdirlər, sözü qeyri, o ki, deyilmişdir onlar üçün. Və nazir etdik üzərinə o kəslər ki, zalimdirlər, cəzanı səmadan, elə ki, olurlar, fasiqlər. Bəli, Allah rəsulları, Allah onlara vəfat bağışlayan kimi, Allah rəsulları artıq o qovum üçün sonuncu olur. Necə ki, bizdən əvvəlkilər və 40-cı surənin 34-cü ayəsində deyir Allah, Qafur surəsinin 34-cü ayəsində deyir ki, əlbəttə bundan qabaq gəldi sizin üçün Yusuf bəyanatlarla, amma siz elə ki o gəlmiş ona şək etməyi tərk etmədiniz, Tanrı ki əlaş oldu dediniz. Ondan sonra Allah qaldırmayacaq Rəsul. Beləcə zətə təqid Allah ki misafkardır və şübhə edəndir. Yusuf əleyhissalam, Allah'ın salamı olsun ona. Ondan sonra aşkar Musa əleyhissalam, İsa əleyhissalam, Məhəmməd əleyhissalam kitabla gəlib. Amma bu zaman olub ki, deyiblər ki, Yusuf əleyhissalamdan sonra Allah Rəsul qaldırmayacaq. Və hər zaman bu belə olub ki, Allahın hökmlərini dəyişdirirlər. Allahın onlara dediyi yaxşı sözləri, onun şeytanların onlara öyrətdiyi və əslində onları gözəl göstərib, onlara öyrətdiyi pis əməllər, pis sözləri deyiblər, əməl edirlər. Çünki insanlar Allahın nazir etdiyi kitabı kənara qoyurlar, Allahın nazir etdiyi kitabı özlərini rəhbər tutmurlar. Necə ki, bu günləri Quran ancaq ölülər üçün tilavat olunur. Və bu insanlara beyində yerib ki, Quran ölü üçündür. Diri üçün orada heç nə aidiyyəti yoxdur. Əslində, Quran dəfələrlə Allah orada Yasin surəsinin özündə, Yasin surəsinin 70-ci ayəsində ondan qabaq Yaradan surəsi və 35-ci ayəsinin 22-23-cü ayələrində ki, Allah öyrədir ki, Allah Quranı dirilər üçün göndərib. Allah Quranı diri olan insanlar üçün göndərib. Diri, lakin mənəviyyatcan ölür. O
inanan kimi ölü o kəslər üçün göndərir ki, o kəs inanır, sadəcə ölür. Allah onu diriltmək istəyir. Və Allah diriltmək üçün də vasitələr seçir, qaldırır. O vasitələrlə də Allah öz istədiyini, yəni söhbət yox, Allahın öz elmi iləndir bu. Allah deməkdir ki, başqalarını istəmir, hamını istəyir. Allah hamını bağışlaması. Heç kimi alnına yazmır ki, kim cəhənnəmə gedəcək, kim cənnətə gedəcək, kim kimi öldürməlidir, kim kimi öldürməməlidir. Bu insanların öz seçimidir və elədiklərinin də Allahın üzərinə yazılır ki, bu qismətdir. Bu qismət deyil. Bu insanların öz seçimidir. Heç kim üçün Allah yazmır ki, sən cəhənnəmdə olacaqsan, o cənnətdə olacaq. Onda Quranı niyə göndərirdi? Onda Allah Rəsulullah niyə bəyan elətdirirdi öz ayələrini? Bəli, seçim insanların özündən asılır. O kəs şübhə ilə yanaşır, o kəs axirətlə inanmır, o kəs Allahdan qorxmur. O hidayət olma onun üçün çox çətin olur. Onun özü üçün. Çünki həqiqətən qeybdə Allahdan çəkinir. Bəqərə surəsinin əvvəlində Allah öyrədir. Çəkinir qeybdə və inanır Allah ilə, nə ki nazil özündən əvvəlkilərə və nazil Rəsulun üzərinə inanır, asi olmur, eşidir, itaət edir. Allah da ona kömək edir. Çünki Allah Quranı 47-ci surənin 7-ci ayəsində ki, kim yardım edər Allaha, Allah yardım edər o kəsə. Allah daim yardım edir bizə. Biz ona şükür etməsi az etsək, Allah yenə yardım edir. Çünki Allah öz bəndələrine qarşı rəhmandır, rəhimdir. Raufdur. Öz bəndələrini qarşı öz-özünə 6-cı son 2-ci ayəsində yazıb ki, rəhimli olmağı yazıb. Bir balaca Allaha şükür edirsən, çox cüzi halda şükür edirsən, Allah o qədər artırır sənin üçün ki, o qədər Allah neymət verir. İndi baxın, kim hansı neyməti daha üstün tutur? İnanan kəs, mənəvi neymətini Allahın qəbul etməyə daha sevinsin. Nə ki, dünyadakı. Bilirsən ki, Allah artırır ona dünyada da neymət. O insan, bilirsən, insana sevinç gətirir şeytandan ki, Allah artırdı sənin üçün. Allah artırır, Quranda da Allah deyir, Allah artırır. Allah bu neyməti də verir. Bütün neymətləri Allah verir. İndi o neyməti sən necə xərcləyəcəksən? Budur sorğu sual. Budur. Allah sənə neymət artırır. Qorxan kəs düşünür ki, mən bu dünyanı istəyirəm, yoxsa axirəti istəyirəm. Bu dünyanı, axirəti istəyirəmsə, onda mən bunu qorxa işlənməliyəm ki, Allahdan mənə hidayət olunsun, hidayət gəlsin ki, mən bunu necə xərcləməliyəm ki, Allah məndən razı qalsın. Axirətin əvəzində cəhənnəmi əldə etməyim. Budur bugün Allah bizə öyrətdiyi hikmətlərdən ki, şükürlər olsun Allah ki, bizi Allah nəinki mənəvi qiyama, mənəvi islahatlara, maddi islahatlara da ləv edir, fiziki islahatlara da öyrədir Allah. Bütün bunlar hamısı Qurandadır və biz Allahdan başqa, Allahın nazil etdiyi kitabdan başqa heç bir kitabı qəbul etmirik. Yəni Tövrat, İncil və Qurandan başqa, yəni bunlardan başqa ki, Allah insanlar öz əllərini yazdığı kitabları biz qəbul etmirik. Çünki insanların yazdıqları kitab, o kiminizə fitvası ola bilər, o hansı imperiyanın fitvası ola bilər, hansı şəxslərin məqsədi yönlü şəkildə ola bilər. Bu Allahdan hidayət deyil. Ən azı yerinə o mənə hidayət etmir Allah tərəf. Və ən azı yerinə o insanın düşüncəsini yazıb qoyduğudur. Və Allah mənim 54-cü surənin 17-ci, 22-ci ayələrində deyir ki, biz Quranı asanlaşdırıq yad edən üçün. Bir deyil, yad edən varmı? Allah yalan danışmır axı, Allah haqq söz deyir. Allah deyir, mən yüngülləşdirim yad edən üçün Quranı. Yad edən yoxdur amma. Biz neçə ildir bu yola gedirik, amma Quranın bütün ayələri bizim üçün aşkar açıqlanmıyor. Bizə Allah, nə qədər ki biz imanımız var, nə qədər inanımız var. Çünki Bəqərə surəsinin 286-cı ayəsində Allah yükləmək bir qonur. Ağır yüklənir. Yəni bizim hər bir kəsənin öz imanına görə, elə burada çıxış edənlərin öz imanına görə Allah yükləyir. İlk təslim olan Ələsqə İslamın üzərinə qoyulan yüklə mənim üzərinə qoyulan yük bir deyil. Mən onu daşıya biləcək yükü daşıya bilmərəm. Çünki məndə o iman yoxdur, o inam yoxdur, o təqva yoxdur. Allah elmi verə bilər, amma o yükü mən daşıya bilmərəm. Bu da Allahın rəhmətidir bizə. Çünki o öz bəndələrə qarşı rəhimlidir, mərhəmətlidir. O bizim axirətimizin qazanmağımızı istəyir. O bizi cəhənnəmə salmaq istəmir. Bəzi insanlar tələsirlər ki, onlar Qurandan elmləri açsın, elmləri açsın. Amma belə deyil. Allah birdən artırsa, onu daşımaq lazımdır. O yükün daha arxasında durmaq lazımdır. O yükü daşımaq üçün güc, qüvvə lazım, ona inam lazım, iman lazımdır, təqvalıq lazımdır. Sən o qədər Allahdan qorxan, çəkin olmalısan ki, hər bir Allahın neyməti ilə ehtiyatla davranmalısan. Bu
zarafat deyil, bu oyun oyuncaq deyil. Bunu Allah deyir, oyun oyuncaq etsəydi, yanımızda edərdik. Oyun oyuncaq deyil, böyük bir elmdir, Allahın elmidir. Allah öz elmi ilə nazil bu Quranı. Allahın bu qüdrət ağzından çıxan sözlərdir bu. Hansı bir kəsin dediyi deyil. Onda ki, su istədi Musa qovmu üçün və dedik biz zərbələ əsanla daşa və cari oldu ondan 12 bulaq. Bildi külli insanlar içmələrini yeyin və için rizqindən Allahın və səy etməyin əzdə fəsad edərək. Bu indi Allah, orada indi Musa Aleyhisselamın adı çəkilir. Musa Aleyhisselamın indi bu günləri Allah bizim zamanında 20-ci əsrin sonunda, 20-ci əsrin əvvəlində Allah Ələsqə Aleyhisselamın qaldığı ilk təsliman zamanəsində və onun ətrafında orada deyir 12 bulaq. Bu məcazi mənada bizə anlayışı açılıb ki, 12 bulaq, 12 elçi, rəsul, Allahın səfirliyi var və bu günlər bu əyani şəkildə var bizdə ki, 12 rəsul və o rəsullar ətrafında Allaha inanan kəslər cəm olublar və hər bir kəs öz rəsulunu tanıyır. Çünki 10-cu surənin 47-ci ayəsi var ki, bu ayəni aydınlaşdırır, sübuta yetirir ki, bu həqiqətən də Allahdan olan açılışdır, Allahdan olan vəhiydir. Mən inşallah onu da Allahın izni ilə sizin üçün oxuyacağam. Yunus surəsinin 47-ci ayəsi küllü ümməti üçün rəsul var. Onlara gəldi, onların rəsulları aralarında insafla hökm onlar. Onlara zulm olmaz. Bu, bugünkü rəsulun diri olmağından Allah danışır. Yəni, bunu diri rəsul edə bilər bu fəaliyyəti. Bu, dünyadan getmiş, dünyasını dəyişmiş rəsul edə bilməz. Artıq onun üçün iş vaxtı qutarıb, onun rəsulluq etmək vaxtı bitib. Yəni, o Allahın rəsulu kimi Allahın huzuruna gedib. Artıq o Allahdan nəzərə çatan bəşarət verən deyil. Artıq bu günləri bizim üçün aydın olan Allahın bəyan elədiyi bizim üçün, Quran vasitəsilə aydın elədiyi bizim üçün, aydınlaşdırdığı bizim üçün Allah rəsulları var. Onların vasitəsilə bizim üçün aramızda insafla hökm olunur. Onda dediniz, ay Musa, səbr etməlik üzərində vahid kəlamın, dua et bizim üçün Rəbbinə. Xaric etsin bizim üçün nədən ki bitirir tərəvəzlərindən, xiyar və sarımsaq. Və soğan. Dedi, istəyirsiniz. İstəyirsin dəyişdirmək onu ki, o yaxındır onunla ki, o xeyirdir. Düşünmüşsünüz və həqiqətən sizin üçün ki, sual edirsiniz. Və zərbələrinin üzərinə onların zillət və miskinlik və bahis olan qəzəb ilə Allahdan bu onlar ilə ona görə idi ki, onlar inanmayanlar ayətləri Allahın və qət edilən nəbiləri qeyri-haq. Bu elə ki, asi idilər və onlar həddaşanlar. Yəni də bir danışdığım sözə gəlib çıxıram ki, Allah rəsulların yanında mənəviyyat var. Allah rəsulların yanında üst tutanlar, mənəviyyat üçün üst tutmalılar. Dünya Allahın əlindədir. Allah kimə istəsə onu verəcək. Amma Allahdan bizə yaraşmaz ki, inanan kəsə yaraşmaz ki, dünyanı Allahdan istəsin. Allah xəlifə edib ərzdə öz yaratdıqlarını, insanları öz rəsullarının vasitəsilə, öz rəsulun vasitəsilə ərzdə xəlifə edir. O xəlifələr Allaha inanmalıdır ki, Allah onları kifayətdir. Çünki Allah Quranda deyir ki, inanlar kəslər ki, təvəkkül edirlər üzərinə Rəblərinin. Allah'ın. Yəni, inanın təvəkkül etməli Allaha ki, Allah özü bilir, Allah istədiyi qədər ruzu, nemət getirir. Allahın rəsuluna mən mənəviyyatı güdməliyəm. Mənəviyyatı istəməliyəm. Nə mənada? O nə qədər ki, Allahın vasitəsilə məni açıq öyrədir, aydınlaşdırır, xəbərdar edir, bildirir. Yəni, Allahın rəsulu az xəbərdarlıqla edir. Allahın rəsulları az xəbərdarlıqla edib, az çağırışlar olub, yəni onların çağırdıqları çağırışa hər bir kəs inanan cavab verə bilir. Ali İmran surəsinin 81-ci ayəsinə görə Allah hər bir inanandan əhd alıb ki,
Allahın Rəsuluna yardım edəcək. Hər bir fərd olaraq mən və mənim qardaşlarım, inananlar, öz-özlərinə sual versinlər, nə qədər biz Allaha və onun Rəsuluna yardım edirik? Allah ehtiyacsızdır. Allah kifayət öz Rəsuluna yardım etməyə. Bugün Allah öyrədir ki, fəthdən qabaq xərcləyənlə, fəthdən sonra xərcləyən Allah yanında bir deyil. Amma deyir, Allah onların hər ikisinə yaxşılıq vəd verir. Bu illər fəthdən qabaqdır Allah və Rəsulları, Allah öz Rəsulların vasitəsilə insanlara çağırır ki, Allah yolunda çalışsınlar. Neynə imkanları var? Neynə ki, Allah onları fəzilətli edib? Neynə ki, onlara Allah yardım edib? Əgər bunu etməsək, biz də Firavunun qovmunda olan Qarunun düşündüyünü deməsək də, onun dediyini deməsək də, onun düşündüyünü, onun düşüncəsi ilə biz yaşayılmış kəslərdən olacaq. Biz gözləyəcək ki, Allah və Rəsulu özləri geçsin çalışsınlar. Özləri bütün problemləri neysə, hansı bir çətinlikdən özləri çıxsınlar. Biz yox, bizlik deyil. Allahın Rəsulu Allah yolunda çalışacaq, cəhd edəcək, onun savabı onundur. Onun savabından mənə nə? Mən nə cəhd edəcəyəm? O savab mənə yetişəcək. Heç kimə qarşı haqsızlıq olmayacaq. Çünki bunu Allah Quranda dəfələrlə deyir ki, nə verirsin, onu əvəzini alacaqsınız. Pisi, xeyr, istəyir, yəni etməsə də yazılmayacaq. Çünki axı mən gün ərzində nə qədər günahlar edirəm və mənim tərəzimin bir gözü ağırlaşır o günahlarla. Valla da yaxşı əməl elə girən ki, o sənin üçün o qoyulacaq tərəzinin o gözü daha ağır olsun. Sən qiyamətin günündə axı geriyə qayıtmağa yerin olmayacaq. Bizə ki 23-cü surədə Allah səhv etməyəmsə, Allah Quranda öyrədir 23-cü surədə. İnanlar surəsi. Tanrı ki, onların birindən gəldi ölüm, dedi Rəbbim, qaytar məni. Ola ki, salih əməl edim. Nədən ki, tərk etdim. Belə deyil. Həqiqətən bu kəlmədir ki, o danışır. Və arxalarında bərzəx var qalxacaqlar günə qədər. Onda surə hürlər. Onda olmaz onun arasında əsəbləsər o gün və bir gündən sual etməzlər. Kimin çəkisi ağır gəldi, həmin onlar nicat tapanlardır. Və kimin çəkisi yüngül gəldi, həmin onlar o kəslərdir ki, öz nəfslərinə xəsarə yetiriblər. Cəhənnəmdə həmişəlik qalacaqlar. Od onların üzlərini yandırar, onlar orada çirkin surətdə yaşayacaqlar. Bu yaxşıdır, yoxsa ki, əbədi cənnət orada ürəklərindən nə istəyəcək yanlarında olacaq, yəni yaxın olacaq. Allah Quranda vəd verir ki, cənnətin əbədi həyatı bizə, gözəl bir həyatı bizə vəd verir. Bugün də çalışmalıyıq ki, bəli, həmin o rəsullar ki var, ümmətlərdə 12 rəsul və ilk təslim olan, onlara biz yardım etməliyik. Bu, inananların borcudur. Allah yanında, bu əhdə görə bizi Allah soru-sual edəcək qiyamətin günündə. Hər bir inanana Allah soru-sual edəcək. Ona görə qardaşlarım, qorxaq Allahdan, Allaha çoxlu yad edək. Allaha çoxlu yad edək ki, görən olaq. Çünki Allahı yad etməklə Allah bizim üçün ağır yükümüzü yüngülləşdirir. O çətin görünən bir iş bizim üçün asanlaşır. Allahı yad etməklə Allahın, Rəsulların dili ilə bizə söylədikləri aydınlaşır. Biz zülmətdən nura çıxırıq Allahı yad etməklə. Həqiqətən o kəslər ki, inandılar və o kəslər ki, hidayət olunurlar və yardım olunurlar və sabidirlər ki, inandı Allah ilə günü ilə axırın. Və əməli islahatdır, onlar üçün əcrləri yanlıdır Rəblərinin, yox xof üzərində onların yollar üzünlü olmayacaqlar. Və onda götürdük biz andınızı və rəfləndirdik fövqünüzdə dağı, götürün ki, əta etdik sizə qüvvətlə və zikr edin ki, ondadır. Ola ki, siz təqvalı olasınız. Bəli, Allah mənim danışığımın sübutunu yetirdi. Şükürlər olsun Allah ki, Allah bu vəhlər mənim öz bildiyimdən deyil, öz elmimdən deyil, bu Allahın mənə öyrətdiyindəndir ki, Allah ailələ mən
yəni sözümün arxasını qüvvətləndirdi öz ayələri ilə ki, bu həqiqətən də Allahdan gələndir. Mən öz başımdan söyləmirəm. Onun üçün Allah 69-cu surədə Allah dedi ki, əgər hər hansı bir kəs Allahın nəbisi, rəsulu Allahın adından istinad edərək özündən nəsə ayə getirsə, biz onun şah damarını qopardarıq və sizdən bir kəs tapılmaz ona yardım etmək. Bu 69-cu surədə Allah deyir, 38-ci ayə ilə 51-ci ayələr arasında o mənə atlandır ki, Allah vəhy elini saxlayar və mən heç nə danışa bilmərəm. Sadəcə Quran oxuyaram, Quran oxudum, Quranı da anlamadığım halda oxuyaram. Necə ki, insanlar oxuyurlar. Mən İqtisad Universitetində oxuduğum zaman orada bir fəlsəfə müəllimi vardı, Osman Əfəndi, yaşlı bir kişidir. O, Quranın 5 cür tərcümədə eyni vaxtda 95 dəfə öz dediyinə görə qiraat eləmişdir. Ayə və ayə, hər bir tərcümədən ayə və ayə tilavət eləmişdir. O nəsə axtarmışdır, bilmirəm. Amma o, Qarunun dediklərini mənə dedi. O, necə Quranda Allah Fironun qovundakı olan Qarunun dedikləri ki, bu mənə Allah verməyib, bunu elmiyim, mən özüm çalışıb əldə eləmişəm. Onun elmi mənə yanında bir cılız bir elmə çevrilir. Çünki mən Allahın mənə verdiyi elmi görəndə, mən hansı ki, ibadətdən qabaq həsəd aparırdım elmli insanlar ki, necə oxuyurlar, öyrənirlər, elmləri artır. Və məndə sual yanıdır və Allaha hər dəfə o sualı verirdim. Məni nə üçün xəlq etmirsən? Və mən Quranı oxuyandan sonra başa düşdüm ki, Allah bu iş üçün məni xəlq edir. Bu günləri Allah mənə böyük bir fəzilət verir ki, mən o insanları baxmayaraq professordur, akademiklərdir. Onlar mənim qarşımda cılızlığa çevirirlər. Bu Allahın ayələrinə görə. Həmd olsun Allaha. Sonra üz döndərdiniz bunun ardından və əgər olmasaydı fəzli Allahın üzərinizə və rəhməti onun. Olardınız xəsarətlərdən və əlbəttə bildiyiniz o kəslər ki, həddi aşdılar sizlərdən səbt edər və dedik biz onlar üçün olun həqir meymunlar. Və etdik onu xəbərdarlıq nə ki qarşısını və arxasının arasındakılar üçün və moizə müttəqilər üçün, yəni Allahdan qorxanlar üçün. Onda dedi Musa qovmu üçün, həqiqətən Allah əmr edirsə ki, zif edəsiniz bəqəri, yəni bəqər inəkdir, yəni inəyi kəsəsiniz. Dedilər, bizi əlləncə tutursan. O insanlar görürlər, bu Allah misal çəkir, bu əvvəl mən oxuyanda Quran ayələrini, mən onları alçaq bir insan kimi qəbul edirdim də, baxmayın ki, inanandılar onlar da. Sonra özümə aydınlaşır ki, Allah onu misal çəkməklə mənə demir, onları təhqir elə, onlara yuxarıdan aşağı var. Onlara Allah mənə öyrətməklə deyir ki, sən o kəslərdən olma. Onlar öz rəsullarını istehza edirlər. Allahın rəsullarına müraciət edir. Allahın rəsullarına deyir ki, sən bizi əlləncə tutursan. Allahın rəsulu haqqında insanlar nələr düşünürlər. Bugünlər bu düşüncələrdən biz uzaq olmalıyıq ki, Allah rəsullarını istehza edir ki, Allah rəsullar bizi Allah'a tərəf çağıranda xərcləməyə, onlar bizi istehza eləmirlər. Allahın yolu ciddi yoldur. Əgər biz onun barmaq arası baxırsa, bu bizim üçün mənfidir. Bu bizim üçün öz ziyanımızadır. Allahın rəsullarına heç nə əskilməyəcək. Allahın rəsulları, necə ki, mən bugünləri çağırıram Allah'a tərəf, haqq ilə, səbirlə, 3-cü surəyə görə. Və mənə Allah haqq verir. Və Rəbbim və Rəbbiniz. Allah rəsullarını istehza etməyir və Allahın qoyduğu dərəcələr düzgün riayət edir, düzgün görək. Çünki onu görmək, ona hörmətlə yanaşmaq, o hər bir kəsə inanan öz borcudur, onun öz xeyrinədir. Allahda və Rəsuluna heç əskilməyəcək. Əskilən Allahın ayələri hörmətsizlik edənlərə, Allahın rəsullarına eşidib itaat etməyənləri canlı olacaq. Necə ki, Musa Əleyhisselamın Allah qovmuna misal çəkir bizə. Sığınıram, dedi sığınıram Allah ilə ki, onlar cahillərdən. Və Allahın Rəsulunu yerə çatdırır insanlar ki, Allahın Rəsulu deyirlər, mən cahiləm sizin üçün. Yəni bu günlər biz də onu, mən şəxsən onun şahidləri olmuşum bu hadisələrin ki, Allah Rəsullarını cahil yerinə qoyublar. Yəni düşünürlər ki, demirlər ki, sən cahilsən. Amma bu sözləri başqa üzrünə də deyənlər olur. Amma gəlin Allahdan qorxaq çəkinək ki, belə şeylərə biz getməyik. Bu ibrətləri düzgün doğru götürək ki, biz bu kəslərdən olmayaq, qorxaq Allahdan.
Dedilər, dua et bizim üçün Rəbbinə, bəyan etsin bizim üçün nədir o? Dedi, həqiqətən o deyir, həqiqətən o deyir, həqiqətən o bəqər, o nə qocadır, nə bakirə, bunların arasındadır. Fəaliyyət edindəki əmr olunursunuz. Yəni, bizə bir şey sədəqə eləyəndə, bir süfrəyə qoyanda bir şeyi, bizə desələr ki, hansını sən götür. Kimsə gedib o xarab olan şeyi götürəcək, yoxsa daha yaxşısını seçib götürəcək. İçəridəki nəfs deyir ki, yaxşısını götür. Bəs içəridəki Rəsulun sözlə niyə qulaq asmırıq ki, Allahın Rəsulu bəşər sərəsində bizi Allah təala çağırır xərcləməyə. İçimizdəki Rəsulun sözünə qulaq asmırıq ki, içimizdəki Rəsul bizə nə deyir? İçimizdəki Rəsulla danışıraq ki, eşidək, itaat eləyək. Və Allaha tutsaq möhkəm, Allahın ipindən tutsaq möhkəm. Allaha yad eləsək. Allah bizə öyrədəcək öz Rəsulun vasitəsilə ki, biz sual vermədən, höccət etmədən Allahın Rəsulu ilə onun dediyinə əməl edək. Fəaliyyət edində ki, əmr olunursunuz. Dedilər, dua et bizim üçün Rəbbinə, bəyan etsin bizim üçün. Nədir onun rəngi? Dedi, həqiqətən o deyir. Həqiqətən o bəqərdir, sarı, parlaqdır rəngi onun. Şadlandırır nəzər salanları. Dedilər, dua et bizim üçün Rəbbinə, bəyan etsin bizim üçün. Nədir o? Həqiqətən bəqərlər mütəşabihdir bizim üçün. Və həqiqətən biz inşallah hidayət onları. Dedi, həqiqətən o deyir. Həqiqətən o bəqər ram olmayıb, sürməyib ərzi və sulamayıb əkini. Salimdir, yox deyib onda. Dedilər, indi gəldin haqq ilə və ziflədilər onu və hazır deyildilər fəaliyyətlərinə. Bəli, Allah batılı olanı bilir axı. Allah göstərir ki, öz rəsullarına. Bu cür hadisələrlə inananlarla rastlaşanda Allah artıq onlara xəbər edir ki, İnsanlar belə sual verəndə artıq onların nə düşündüklərini Allah öz rəsullarına öyrədir. Onda qətl etdiniz nəfsi və dartışdınız onda. Və Allah xaric edəndir nə ki olduğunuz gizlədənlər. Və dedik biz, zərbələyin onu, ona bəlsil onun. Beləcə həyat verir Allah ölüyə. Və göstərir sizə ayətlərini ola ki, siz əql edəsiniz. Sonra sərtləşdi qəlbləriniz bunun ardından. O daş kimidir, ya şiddətlidir sərtliyi. Allah'a yad eləməyənlə arxayınçılıq gəlir şeytandan inanlara. Və mən özümü götürürəm. Yad eləməyim Allah'ı, mən artıq qəlbim sərtləşir, daş kimi olur, artıq Allah'ın ayələrinə o qədər fikir vermirəm, Allah'tan o qədər çəkinmirəm. Çünki bu ayə hələ belə deyil, Allah öz elmiyə nazili bu ayəni. Və Allah mənə öyrədir ki, sən də o cür olacaqsan. Əgər eşitməsən məni, mənim rəsullarımı, Allah'a yad eləməsən, sən də o cür olacaqsan. Qəlbin daş kimi olacaq. Və həqiqətən onlar var ki, şaqqalanır, xaric olur ondan su. Və həqiqətən onda var ki, düşür çəkinməsindən Allah'ın. Və deyil Allah qafillə, nədən ki, əməl edirsiniz. Təmənnalısınız ki, inansınlar sizə. Və əlbəttə oldu firqə onlardan eşidirlər kəlamını Allah'ın. Sonra təhrif edirlər onu ardından nə ki, əql etdilər onu. Onlar bilirlər. Və onda ki, görüşürlər o kəslərlə ki, inanırlar, deyirlər, inandıq biz. Onda ki, xalidirlər bəziləri tərəfindən, bəzisini dedilər. Hədis edirsiniz onlara, neyli ki, fəth etdi Allah üzərinizə onunla. Höccət etmələri üçün sizin yanında Rəbbinizin məgər əql etməzsinizmi? O ilə Allah öz rəsullarının vasitəsilə şahid qaldırıb. Biz təbliğ edirik və mələklər bu günləri internet vasitəsində qədər insan var ki, biz gözlə, qulaqla onlara şahid deyilik. Bəlkə dinləyənlər var bizi internet vasitəsilə. Qulaq asanlar var bizi çıxışlarımıza. O günləri biz şahid deyilik onlara. O günləri Allah özü şahiddir öz elmi ilə. Mələklərlə. Çünki 50-ci suranın 7-ci ayəsi var. Sağda və solda qeydə alan mələklər var və Allah 58-ci suranın 7-ci ayəsində deyir ki, hər bir gizlidən agahdır. Hər bir gizli düşünən, qəlbdən də keçib batildən. Allah ondan xəbərdardır. Yəni Allah üçün kifayətdir. Allah bəyan edir. Bu internet vasitəsilə və insanlar eşidir, yüklənir bu ayələrlə, bu xəbərdarlıqlarla.
Həmçinin mən özüm də yüklənirəm bu xəbərdarlıqlarla ki, Allah mənim özümü xəbərdar edir. Mənə özü aydınlaşdırır ayələri ki, sabah mən buna görə özüm də sorğu-sual olacağam. Çünki Allah özü deyir ki, göndərmişlər də sorğu-sual edəcək. Onlar o kəsləri ki, onlar üzərinə göndərmiş, onlar da sorğu-sual olacaq. Və mən də sorğu-sual olacağam hər bir kəs kimi. Bu demək deyil ki, mən artıq Allahın dostlarındanam. Xeyr, mən Allahın dostlarından hələ deyiləm yəqin ki. Yəni Allah özü bilir. Mən Allahın yanı deyəməm, bu Allahın üzərində olandır. Mən öz payıma odur ki, mən hələ özümü Allahın dostu kimi görmürəm. Çünki mən o dərəcəyə yetişməmişəm. Mən hələ İbrahim əleyhissalam kimi Allaha təslim olmamışam. İbrahim əleyhissalam kimi Allahdan qorxmuram. Allaha şükür etmirəm, Allaha yad eləmirəm. Allahla olan sevgi ilə xəstələnməmişəm. Hələ dünyaya bağlılığım var, hələ dünyadan istəklərim var. Çünki mən buna özüm şahidəm, öz nəfsimi. Və Allahdan diləyirəm kömək ki, mənim qəlbimdən bunu çıxarmağa mənə yardım eləsin, kömək eləsin. Çünki həqiqi mənədə mən acizəm. Bilmirlər ki, Allah bilirlər ki, sirli edirlər, bilirlər ki, elan edirlər. Onlardan ümmilər bilmirlər kitabı, ancaq əmindirlər, onlar ancaq zənn edirlər. Bəli, zənnə qapılırlar insanlar. Allahın Quranı qoyurlar kənara, Allahın ayələrini qoyurlar kənara, zənnə qapılırlar, özlərindən hökm çıxarırlar, özlərindən fitva verirlər. Yox, bu olmaz. Öz düşüncələri ilə Allahın hökmlərində dəyişiklik edirlər. Allahın özləri üçün dəyişiklik, özləri üçün qanunlar yazırlar, özləri üçün halal haram edirlər. Düşünmürlər ki, içəridə bizim hər bir kəsin daxilində şeytan var. Ona küfrü, günahı, Allaha şey qoşmaq, tərqin edən var. Yəni o günahkarlığı ona öyrədən var. Allaha şey qoşmaq hər bir kəsə öyrədən var. Bu bizim içimizdə Allahdan olan ruh da var. Rəsul var ki, o Allaha tərəf çağırır. Çünki Allah özü də Quranda bildirir ki, biz bilirik ki, ona tərqin edən var günahı, şükür. Yəni Allahdan çəkinməliyik. Və bu günlər hər bir kəs bilməlidir ki, nə qədər Allaha yad eləsə, nə qədər Allahla olsa, Allah ona kömək edəcək, qaranlıqdan nura çıxardacaq. Allah ona kömək edəcək, düzgün addım atmağa. Ki Allah ondan razı qalsın. Allah içəridəki Rəsul vasitəsini bildirir. Gərək ki, hər bir kəs içəridəki Rəsulu dinləsin ki, bu Allahdan gələndir. Söhbət insanlar gələ Allahdan olan nazil etdiyi Qurandan elmləri olsun, xəbərdar olsun ayələrdən. Çünki şeytan da Allahın ayələrindən istifadə edir, insanlara azdırmaqdan ötürü yoldan. Vay olsun o kəslər üçün yazırlar kitab əlləri ilə, sonra deyirlər. Bu Allah yanındır. Müştəri olmaq üçün az qiymətə, vay olsun onlar üçün, nədən yazdı əlləri, vay olsun onlar üçün, nədən ki, kəsb etdilər, bəli. Quranda ayələr var ki, neçə yerdir ki, Allah öyrədir ki, rahiblər və alimlər insanları, çıxışım əvvəlində də dedim ki, insanlar bəzi kitab yazırlar, bəzən kitab, Quran tərcümə edənlər var ki, Quranda olan ayələri təqdim edir, danışırlar cəmaat qarşısında. Özlərinə adı qoyurlar ki, akademiklər, alimdirlər, istədikləri sözü işlədirlər, istədiyi fikirlər deyirlər, amma özləri Quran tərcümə edənlər, bilirsən ki, öz bildiklərini deyirlər, kiminsə sözü ilə, kimdənsə çəkinərək. Ona görə 30-cu surənin 39-cu ayəsində var. O kəslər ki, təbliğ risalətini çəkinirlər Allahdan, çəkinirlər Allahdan qeyrisindən. Mən inşallah onu sizin üçün ayəni tam şəkildə oxuyacağım. 30-39. O kəslər ki, təbliğ edən risalətini Allahın, çəkinirlər ondan da, çəkinmirlər bir kəsdən, ancaq Allahdan. Kafirdir Allah ilə hesab. Bəli, bu günləri o İbrahim oğulları çıxış edirlər. Biz Allahdan çəkinirik. Çünki Allah deyir, risalətimi təbliğ edin, müşriklərdən olmayın. Allah bizə minnət qoyub ki, bizi təbliğ etməyə fürsəti verib, elmini verib, ilham verib bizə danışmağa, onun ailələri haqqında, onun bizim üçün nazil etdiyi bu elm getdiyimiz yol haqqında. Və kitab yazanlar isə kiminsə sözü ilə olubsa yazırlar, kiminsə imperiya əlinin altında o öz istədikləri kimi dinini çevirirlər, öz istədiklərinə uyğun olaraq. Və bu din çevrilir, o siyasi bir din.
Allahın dini qalır qıraqda, Allah qalır qıraqda və başqa da insanlar öz bildikləri kimi idarə eləməyə. 9-cu surənin, Tövbə surəsinin 34-cü ayəsində Ay kəslər ki inanırsınız, həqiqətən alimlərdən və rahiblərdən əksəriyyəti insanların malını batilla yeyirlər, vallahi yolundan sədd çəkirlər. O kəslər qızıl və gümüş cəm edirlər, vallahi yolunda xərcləmirlər, bəşarət verin onlara ələmli əzabla. Bəli, həmd olsun Allaha. Və 30-cu surə 67-ci ayəsində var, başqa ayələrdə var ki, Allah öyrədir ki, onların seyidləri, onların seyid alicənab deməkdir. O insanlar qəbul edirlər ki, onlar din adamlarıdır və bu dinin başına duranlardır və onlar nə edirlər, nə deyirlər, düz deyirlər. Amma heç kim Quran oxumur ki, bir qulaq oxuyaq Quranda Allah nə deyir? Bəlkə Allah Quranda onların dediyi əksini deyir. Bəlkə onlar heç Qurandan demirlər. Çünki Allah deyil axı onlar sizi hidayət etsinlər. Allah hidayət edir hər bir kəsi. O kəs ki Allahdan qorxur. Necə ki, Qənimət surəsinin 29-cu ayəsində, 8-ci surənin 29-cu ayəsində deyir, əgər siz qorxsanız Allahdan, o sizə Furqanı verər, yəni haqla batıl ayranı verər. Gələk ki, insanlar Allahdan qorxsunlar da, hər bir əməli atanda qorxsunlar ki, peki bu Allahın nazil etdiyinin əksinədir. Bəlkə Allah Quranda bu ayə yoxdur, bəlkə Allah Quranda bu ayəni haram buyur bizə, biz bunu əməl edirik. Heç kim sual vermir özünə. Sadəcə inanır ki, alimdir, o bilir, onun elmi var, o düz danışır. Biz də təbliğ edirik ayələri. Biz demirik ki, biz 100% düz deyirik. Biz Allahdan bizə öyrədilən deyirik. Biz bölüşürük insanlarla. Biz də tövsiyə edirik. Qardaşlarım məndən qabaq çıxışına tövsiyə edirik. Quran oxuyun. Quran Allahın nazil etdiyi mübarək bir kitabdır. İnsanlara doğru hidayət edən kitabdır. Doğru yola hidayət edən kitabdır. Çünki 15-ci surənin 9-cu ayəsində deyir ki, bu zikri biz nazil etmişik və bunu mühafizə edən də bizlərik. Yəni, qoruyanlar bizlərik. Allah öz elmi ilə qoruyur. Mələklərlə, inananlarla, kim də istəyir, ondan əsfalığı qoruyur öz elmi ilə. Amma hədisləri kim qoruyur? O alim hansı ki götürür qələm, yazır o hədisləri. O yazdığı zaman o Allahdandır. O Allah'a yad edib yazırmı? O Allah'tan qorxub yazırmı? Eğer Allah'tan qorxsaydı, Bəqərə surəsi 79-cu ayəsini unutmazdı. Qorxardı ki, Allah onun üçün xəbərdarlıq qoyub. Bu, inanan və Allah'tan qorxan kəs üçün. Necə ki, avtomobilər yolda qırmızı ışıq yanır, ışıq forda. Həmin qırmızı ışıqdır ki, Allah'tan qorxan üçün yanır ki, qorx Allah'tan. Əgər onu yazan cəhənnəm gözləyirsə, onu eşidib itaat edən nə gözləyir? Cənnət? Xeyr. Çünki Allah bizdən istifadə ilə xəbərdar edir ki, ayılın, qaydın Allah'a tərəf, düzgün olun Allah'la və Allah'ın nazil etdiyindən yapışın. Onda Allah sizi zülmətdən nura çıxardar. Mənim 2 dəqiqəm qalır. Mən inşallah tamamlayıram burada hələ ki. İnşallah Allah qismət eləyər. Gəlin çıxışında arzunuz sizi tilavət edərəm və Allahın öyrətdiyindən sizinlə söhbət edərəm. Və söhbət edərəm, mən özüm də öyrənirəm Allahdan danışdığınca. Allahın bizə öyrətdiyi Quran vasitəsilə ilham verib açıb öyrətdiyi Quran vasitə dualar var ki, bu həmin dualar Quran Allah'ın nazil mübarək Qurandan tərtib olunmuş dualardır. Və inşallah onu qiraət edir. İnşallah gələn görüşləri davam edərik. Rəbbimiz, et bizi sənə təslim olan və zuriyyətimizdən sənə təslim olan ümmət. Və görək biz əsrikliyimizi və tövbə et üzərimizə bizim. Həqiqətən sən təvvabsan, rəhimsən. Rəbbimiz, artır üzərimizə səbir və sabit et qədəmlərimizi və yardım et bizə üzərində kafir qovmun. Rəbbimiz, həqiqətən sən bilirsən nə ki məxvi edək və nə ki elan edək və bir şey məxvi qalmaz Allaha səmada və ərzdə. Rəbbimiz, həqiqətən biz eşitdik dəvət edən imana çağırışını, iman gətirir Rəbbimiz və biz iman gətirdik. Rəbbimiz, bağışla günahlarımızı bizim üçün və təmizlə bizi pisliklərimizdən və vəfat bağışla bizə doğru olanlarla birlikdə. Rəbbimiz, ətaət bizə nə ki vəd etmişdir bizə öz rəsulların vasitəsilə
və rüsva etmə bizi qiyamət günündə. Həqiqətən sən vədini xilas çıxmazsan, Rəbbimiz et bizi və zürriyyətimizi islah üçün ayağa qalxan. Rəbbimiz istəyimizi qəbul et. Rəbbimiz həqiqətən bizə razı edəcək xeyrə möhtacıq. Rəbbimiz bəxş et bizə hikmət və bizi salihlərlə birləşdir. Və et bizə axırdakılar arasında doğru dil və et bizi nəhim cənnətlərinin varislərindən. Və rüsva etmə bizi qalxma günündə. O gün yoxdur mənfəəti, mal dövlətin və oğulların. Ancaq kim ki gələrsə Allah tərəf salim qəlblə. Rəbbimiz öyrət bizə şükür edək sənin neymətinə, hansı ki neymət verdin bizə və bizim valideynlərimizə və ondan ötürü ki əməllərimizi islah edək, hansı ki sən ondan razı olasan və daxil et bizi öz rəhmətinə, salih bəndlərin içərisində olan halda. Rəbbimiz sənə təvəkkül edirik və sənə tərəf döndük və sənə tərəf qayıdış. Allahın köməkliyi ilə inşallah, həmd olsun Allaha. Allah o böyükdür. Allah xafurdur, rəhimdir, təvvabdır. Ən gözəllər Allah üçündür, ən yüksək sifətlər Allaha məxsusdur. Allah sizdən razı olsun ki, dinlədiniz. Mən üzrxahlıq edirəm ki, bəlkə kimisə qəlbinə deydim. Amma mən çalışırım Allah xatiri olsun və heç kimin xətrinə deymək fikrim də yoxdur. İnşallah yəqin ki, xətrinə deymərəm. Məni üzrlə hesab edərsiniz. İnşallah Allah'a salam olsun. Gələn çıxışında Allah qismət etsə söhbətdən ardını edərik. Allahın izni ilə, yardımı ilə, Allahın verdiyi ilə. Allah'ın salamı olsun. Həmd olsun Allah'a, aləmlər Rəbbinə.